Mən İlham Kərimli, Şuşa sakini, Azərbaycan vətəndaşı. Mən Şuşada doğulmuşam. Mən uşaqkən evimizdə musiqi alətlərini çox gördüm. Qarmon, nağara, tar, gitara, zərb alətləri. Mən onda uşaq idim. Mənim qismətimdən qarmonu çox sevəsi oldum. Və mən qarmona yiyələndim. Az yaşlı vaxtlarımda qarmonda məktəblərimizdə qarmonda mən ifa edirdim. Orta məktəbdə mənim yaxşı qarmonu ifa etdiyim üçün konsertlərə məni dəvət edirdilər. Amma bununla bərabər idmanı da çox sevirdim. Mən özüm idmanla da məşğul olurdum uşaq vaxtı. Güləşlə, elə özüm üçün. Kürəkənim getdilər Ukraynaya işləməyə və onlar məni ora dəvət elədilər kömək eləməyə. 80-ci illərin əvvəli olardı. Mən getdim onlara kömək eləməyə və orada mən bir oğlanın əl hərəkətlərini gördüm. Qeyri-adi əl hərəkətləri göstərirdi. Mən yezdəndən soruşdum ki, o nə edir orada? Dedi, konfu ilə məşğuldur. Mən xahiş elədim ki, mən öyrədərmi konfu? Dedi, gedək danışaq, əvvəl danışdıq. Danışdıq, o məni öyrətdi. Mən orada konfuya yiyələndim. Konfu döyüş sənətinə. Bir müddət orada konfu ilə məşğul oldum. Neçə il orada? 6 ilə yaxın orada mən konfu ilə məşğul oldum. Əgər sənin başında silahla sənin hədələyirlərsə, bu cür hərəkət eləsən, düz eləmiş olmazsan. Silah sənə vurulur. Ya bu istifanı eləsən, artıq açılır. Ya bəyək belə eləsən, sənə özünə dəyərlər. Və ya bu sənə belə eləsən, başına dəyərlər. Əsas odur ki, diqqətlə baxın. Biz bunları üzvümüzə vurmalıyıq. Silahın harada atılır. Diqqətlə baxaq. Zərbə. Sənim olur. Baxın, siz belə eləsəniz, artıq heydən düşərsiniz, boğularsınız. O zaman biraz çələni sıxırsan, əzələt çıxsın deyə, onun əzələti çıxsın deyə, görürsün. Əl zərbəsindən sonra zərbənin boğun layısını vurulur. Boğulların bir dərkəsi götürəcəkdir. Amma siz də dur. Rəqib sənin boğundan sonra. Sol əlindən rəqibi sağ əlini tutursan, keçirsən və sınırca sıxırsan. Mən Ukraynada konfu təhsili aldığım zamanı mən hərbi xidmətə çağırıldım və o zamanı döndüm öz şəhərimə Şuşaya və Şuşadan da hərbi xidmətə yönəldim, getdim və 2 il hərbi xidmətdə oldum. Arxangelski şəhərinə düşdüm, Rusiyanın Arxangelski şəhərinə düşdüm və 2 il orada mən hərbi xidməti başa vurdum və mən şəhərimə qayıdanda, Şuşa şəhərimə qayıdanda 88-ci ildə artıq şəhərimizdə müharibə baş vermişdi. Mən gəldim, çox pis olduq müharibənin olmasına. Mənim arzularım vardı ki, qarmonla daha inkişaf edeyim, qarmonla daha irəli gedim. Müharibə olduğu zamanda mənim qarmonla olan arzularım ürəyimdə qaldı. Thank you.
Və mən konfu ilə məşğul olduğum üçün mən həvəslə Şuşa Milis Batalyonundan könüllü olaraq döyüşə yazıldım. Və biz 5 il döyüşlərdə olduq. Hacı Talasında olduq, Nəbilərdə olduq, Çərcihanda olduq və son döyüşümüz oldu Ağdərədə. Və Ağdərədə də biz döyüşdük. Sonra elə oldu ki, artıq biz vətən əlimizdən getdik və biz Bakıya gələsi olduq. Bakıya gəldik və burada da biz təbii ki, ailəmizi saxlamaq üçün mən nəyləsə bir işlə məşğul olmalıydım. Artıq qarmonu çala bilmədim, çünki çox şəhət verdik. Mən dostumu da itirdim, Apasov abili. Mən qarmonu çala bilmirdim. Hər qarmon aləmi alanda Şuşa yadıma düşürdü, şəhidlər yadıma düşürdü. Mənim ürəyim açılmırdı ki, qabaq kimi el şəhidlərdə ürəklə gülər üzlü qarmonu ifa edeyim. Mən məcbur oldum ailəmi saxlamaq üçün ikinci sənətimdən istifadə edeyim, bayadır konfudan. Və indiyənə qədər də Azərbaycanda yaşadığım halda mən Bakı şəhərində Bayavır Konfunu, Vinçunu yayıram və Bayavır Konfu Vinçun dərslərini keçirəm. İndi hal-hazırda tələbələr, 20-yə yaxın tələbələr var hər hazırda. Qabaqlar olubdu, 85 tələbəm olub, elə vaxt olub ki, 70 tələbəm olub. Mən tələbələrimi hazırlaşdırıram Bayavır Konfu, Bayavır Vinçun. Və bir də öz kəşfim var, qiyami döyüş sənəti. Qiyam üsyan deməkdir, ilə də quş deməkdir, bir yırtıcı quşun üsyanı. Hal-hazırda indi mən qiyami döyüş sənətini kəşfi ilə məşğulam və dərslərimə başlamışam. Uşaqlarımız da öyrənirlər qiyami döyüş sənətini və bizim yarışlarımız olub əl oyunlarında Dünya Buzo Federasiyasının kubok yarışı keçirildi. Mənim tələbələrim orada birinci tutdular hamısı və qızıl meydandan qayıtıq gəldik. İndi inşallah yenə bizim yarışlarımız gözlənilir və biz hamımız inşallah gələcək qalibiyyətimiz üçün çalışırıq və əminik ki, inşallah yenə qalib gələcək. Mən tələbələrimə də hərdən zalda məşqdən sonra otururuq. Mən musiqi alətlərini uşaqlara öyrədirəm tələbələrimə. Kimisi gitarada, kimisi tütəkdə, kimisi zərb alətlərində, kimisi qarmonda. Mən düzdə onlara kömək edirəm. Onlarda eləsi var ki, ömründə qarmon ifa eləməyib, zərb ifa eləməyib. Mən öyrədirəm. Necə ki, konfunu öyrədirəm, vinçunu öyrədirəm. Elə də musiqini öyrədirəm ki, qoy musiqi elmlərdə daha güclü olsun. Musiqi də sənət, fəlsəfi sənətdir. Konfu da döyüş bir sənətidir. Onlar uyğun gəldiyi üçün, fəlsəfi sənət olduğu üçün istəyirəm ki, tələbələrində hamısı hər şey hazır olsunlar. Yəni, həm musiqidən, həm döyüş növündən.
Heç bir yerə müraciət eləməmişəm. Çünki mən xoşum gəlir ki, özüm çətinlikdən özüm çıxım. Mən çox istəyərdim ki, həmişə çətinliyə düşmüşəmsə, əgər bu mənim üçün bir imtihandırsa, mən bundan çalışmışam, özüm çıxım. İnşallah çıxıram da. Yəni mən köşün gəlir düşmüşəm bura, 27 ildir. Bir adama mənə köməyi olmadan mən bu səviyyə gəlir çatmışam. Həm ailəmi saxlamışam, əməli salih yollarımla, həm tələbələri yetişdirmişəm, hələ də yetişdirirəm inşallah tələbələrimi, həm də ruhdan düşməmişəm. Çünki mən Azərbaycanlıyam. Mən bütün xalqıma can sağlığı arzulayıram, xalqıma bərabər olmağı arzulayıram və idman sağlamlığın gövhəridir.